təqdimatda zakir iştirak edib. Mülkü virtələ sürürdü. O ki, müharibə başlayanda bizim xəbərimiz yox idi. Gördük ki, nəsə bu hərbi formada gəlir. Demə bu fevral, biz artıq buna xəbər tutduq may ayında. Amma demə bunlar fevral ayında artıq keçiblər hərbiyə. Çünki o may ayında bizə gələndə o dedi ki, siz artıq şüşə alınmışdı. O bizim xəbərimiz yox idi. Hardasa mayın bilmirəm, onu idi. Gəlmişdi. Ancaq bizə hələ xəbər vermirdi. Biz elə dərk eləmirdik ki, şüşə alınıb. O gəldi, gördü ki, çox belə əhvalı yoxdur. Niyə belə? Sən dedi ki, sizin xəbəriniz yoxdur, şüşə alınıb. Dedi ki, inansız, dedi ki, sən niyə gedirsən də, niyə döyüşürsən? Axı, burada sənə ehtiyac çox idi, çox yaxşı vertolyotçu olduğuna görə həmişə sifarişləri olurdu bu Ekologiya Nazirliyinin işçilərin gəzdirirdi, apardırana. Çox yaxşı vertolyot sürdüyünə görə həmişə onu sifariş verirdilər. Dedi ki, yox, mümkündür. Vətən əldən gedir. Kim olsa gedər. Kim olsa gedər, mən döyüşürəm. Biz inanırsız bilmirdik əvvəl ki, bu döyüşür. Komandir kimi, bir dost kimi, yoldaş kimi tanıyırdım mən Zakiri. Birinci tanışlığımız Zakirdən hərbi hissədən oldu. Yəni, helikopterlə, 24-lər dediyimiz vertolyotlarla tanışdığımız Zakir bizi təqdim eləyirdi, port atıcılar seçilmişdi və Zakir bir-bir bizi ilə tanış olur. Bizim birinci tanışdığımız həmən hərbi hissədə, həmən stayankada duracaq dediyimiz, stayanka dediyimiz vertolyotların yanında olur. Biz bir növ bacı qardaş olmuşuq onunla. Onun bütün həyat tərzi, onun gənclik illəri, onun əl qabiliyyəti, onun baxışları, onun dünya görüşü, hər tərəfli biliyə malik olan bir insan idi. Elə bir sahə yox idi ki, Zakir orada büdürəsin. Tarixdə də, coğrafiyada da, rus dilində də. Yəni, geniş biliyə malik olan, geniş ətrafı olan, amma təbiətən çox sakit olan bir insan idi. BTR də vurmuşdular Ağdərə tərəfdən. O belə donuz ferması deyilən bir yer var idi Ağdərədə. Oradan deməli dağların arasından çıxan BTR-i idarə edilən raketlə darmadağın eləmişdilər. Mən Svəzdə qulaq astım ki, o bu ekipaj Zakir Yusifov idi. Görürəm, o nəsə efirdə deyir, Zakir, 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 uxacı, uxacı, baxdıq ki, nəsə burada olub. Zakir, Zakir, Zakirdən daha səs çıxmadı. Ucə sırası başa düşdü ki, buraları vurublar. Zakir Mecudov'un bir dənə bu döyüşlər başlayanda ancaq onun bir dənə arzusu fikri, yəni arzusu idi ki, erməni gəlir, onun qarşısını almalı yox. Mən almalıyam, mənə deyirdi, sənin oğlun balacadır, sənin oğlun almalıdır. Sən özün almalısan. Mən dedim, mənə aparmırlar axı, mən yaşlı adamam. Allah ki, mən müraciət elədim, dedilər ki, olmaz. Bu ancaq fikri o döyüş nöqtələrində idi. Gözəl əl qabiliyyəti var idi. Fotoqrafla maraqlanırdı, cürbəcür şəkillər çəkirdi taxta üzərində. Bu evdə doğulub, bu həyətdə böyüyüb. Bu həyətdə uşaqlarla oynayıb, həmişə firavan gəzib, toyuqlanıb. Ondan sonra onlar köçüb, şəhərə köçüblər. Şəhərə köçəndən sonra oxuyub, orluq çıxılan, sonra da həmişə gəlib bura yad edib. Həmişə nə vaxt rayona gəlsəydi, iş içində, elə belə vaxtda
gəlib bu evin üstünə fırlanardı, düşüb yad eləyərdi, gedərdi. Mən ona çox təklif eləyərdim ki, həmişə Zakir, gəl də, həmişə gəl, deyərdi ki, bura gələndə mənim qayğılarım çox olur. Bizim Həsənabad qəsəbəsində 20 şəhidimiz var. Onlardan ikisi Azərbaycan Respublikasının milli qəhrəmanı, biri də Vətən müharibəsi qəhrəmanı İsmailov Cəmaldır, Viradoğlu. Bu gənclərimiz də vətənpərvərdilər həmişə. Torpağa, vətənə, ana atıya qayğı keş olublar. Anasız böyümüşük. Anamızı çox tez itirmişük. Elə bil ki, həmişə özünə qapanan uşaq olub. Nəyinsə fikrini çəkib həmişə. Məsələn, orta məktəbdə də oxuyanda çox yaxşı oxuyub. Orta məktəbi yaxşı qiymətlərlə qutarıb. Arzusu təyyarəçi olmaq idi, amma bilirsiniz, məktəbdəki müəllimlərə həmişə deyirdilər ki, bəlkə sən şəhərimizdə olan hansısa institutda girə bilərsən. Amma o girmədi heç birisinə. Zakir ömrü bizi üçün bir tarixdir. Həqiqətən də yaddaşlara həkk olunan onun həyatı var idi. Yaddaşlara həkk olunan bir siması var idi. Elə bir simaya malik idi ki, Zakir 100 adamın, 1000 adamın içindən seçiləcək bir fərd idi. Hər kəsə çox gözəl münasibət göstərirdi. Hamıya, bacılarını çox sevirdi. Anasını çox erkən itirmişdi Zakir. Mənim anam onunla elə bir ki, nəfəs alırdı. Son gününə qədər anam onu gözləyirdi. Qayıtmağını gözləyirdi. Çünki Zakir elə bir ki, onun oğluydu. Qardaş kimi yox, oğul kimi onun yolunu gözləyirdi anam. Ondan gələn hər bir xəbər, ondan gələn hər bir məlumat, ən kiçik informasiya belə bizim hamımız ayağa qaldırırdı ki, Zakir döndü, Zakirdən xəbər var. Amma əslində Zakir yox idi. O bizim yəqin ki, xəyallarımız idi, xülyalarımız idi. Çox hörmət eləyirdi cavanlara, kömək eləyirdi onlara, öyrədirdi. Necə uçmaq lazımdır, necə vurmaq lazımdır, çünki o mülki aviasiyadan gəlmişik biz. Ona görə ki, biz o belə zamana gəlib ki, biz oxuyaxı özümüz, bizdə nə instruktorlarımız var idi. Biz özümüz çalışdıq ki, o peşəni biz öyrənək. Yəni ki, strategik bombalamaq necə lazımdır. Biz bilməmişik onu, biz daxılda işləmişik necə deyirlər. O tez götürdü onu. Biz Hövsən qəsəbəsində yaşayırıq. O vertolyotların yolu bizim evimizin üstündən keçir. Hərdən biz görürdük ki, o vertolyotlar keçəndə bir vertolyot nəsə ayrılır, bir dəfə fırlanır binamızın üstündən, sonra keçir. Biz bilirdik ki, o Zakirdir. Biz evlərinə, evə, burada yoldaşı evdə idi, onlar Əhmədli qəsəbəsində yaşayır. Biz zəng eləyirdik, deyirdik ki, Zakir gəlib. Deyirdilər, hardan bilirsiniz? Deyirdik, keçdi bizim evin üstündən. Onlar binəyə gedirdilər, Zabrata gedirdilər. Nəsə, nə deyim, çox vətənpərvər idi, çox. Nə ailə fikirləşdi, heç doğulacaq uşağın üzünü görmədi.
o avqust ayında şəhid oldu. Noyabr ayında ondan sonra bir oğlu oldu. Təzə evlənmişdi. Zakirin faciəsindən 10 gün sonra noyabrın 26-sında da onun oğlu dünyaya gəlib. Hansı ki o uşaq hələ bilmir ata nəfəsi nədir. Ata nədir? Amma şükür ki, layıqlı övlad oldu, ağıllı övlad oldu. Şükür ki, cəmiyyətdə özünə uyğun bir mövqə tapıb. Əlbəttə ki, bu atasının genetikasından gələn xüsusiyyətlərdir ki, ata sağ olmasa da onun ruhu həmişə ona duacı olub. Atanın zəhməti dövlətimiz tərəfindən qiymətləndirildiyi üçün o uşaq bugün cəmiyyətdə özünə bir mövqə tutub. Zakir çox döyüşkən, qəhrəman və vətənpərvər idi. Yəni, vətənpərvərlik aşırı dərəcədə bu insanın qanındaydı. Elə biz Zakirin sağlığının xəbərini verirdi bizə. Biz birbirimizə göz aydınlıq verirdik ki, Zakirin ruhu şaddı. Zakir bu günlər üçün vuruşurdu. Zakir yaddaşlara həkk olan qəhrəman idi. Onun gözəl həyat tarixçəsi var. Həyat hekayəsi var. Yəni, nə barədə gözəl, böyük ssenarilər yazıla bilən, həyatı haqqında geniş formatlı filmlər çəkilə bilən bir həyatı var idi. Çünki o, körpə vaxtından, kiçik yaşından anasız qalmış və o, həyatla mübarizə apararaq gəldi sonda bu qəhrəmanlıq zirvəsinə çatdı Zakir. O qəhrəmanlığı addım-addım dırmaşdı və tarixlərə həkk oldu. Həyatı bir tarixdir onun. Mən onun uşaq xatirələrini saxlamışam. Görürsünüz, gələndə evin arxasına keçib öz uşaqlığını yad eləyərdi. Turnikdə salvalardı, idman eləyərdi. Saxlamışam, indi evdə, indi qoymuram. Nə qədər ki canım var, saxlayaram. Zakir xatirinə. Ordumuz hər dəfə bu axırıncı döyüşlərdə haransa alanda, inanın, o qədər necə fəxr hissi keçirdirdim, deyirdim, tez-tez deyirdim ki, ruhun şaddı. Çünki o Ağdərə uğrunda o qədər döyüşmüşdü. Nə bilim, onlar vermirdi, nə qədər döyüşləri olmuşdu. İndi hər halda iş yoldaşları danışarlar onun döyüşləri haqqında. Onun qəhrəmanlıqların biz onun ölümündən sonra bildik, biz bilmirdik onları. Onun ölümündən sonra iş yoldaşları gəlib danışanda biz inanılsa təəccüb qalmışdıq. 3 nəfər, 4 nəfər gedirdik. 3 nəfər əsas vertolyotlarda uçurdular, hansı ki zonaya girirdilər, döyüş zonasına. Bir nəfər də xilas edici Mi-8-lərdə uçurdu, o zonaya girmirdi çox vaxt. Az bir vaxtlarda girirdi, hansısa bir məsafəyə girib qayıdırdı. Yəni o da təchiz olunmuşdu hər bir raketlərlə, amma o girmirdi o Mi-24-lər kimi. Zakir belə bir adam idi ki, hansı ki qayıdan başlayırdı, səhər yeməklərini verdik məsəl üçün. Yəni belə rahat deyirdi onu. Günorta üstü bizdə əgər həyəcan siqnalı verirdisə, biz qalxırdıqsa, naharlarını verdim, qayıtdım. Düşmənə yeməyi vermək nə idi? Vertolyotlar qalxırdı göyə. Zakir Məcədovdakı həmçinin. 4 blokla, 2 dənə də idarə edilən raketlərlə qənədin ucunda. Qalxırdı, bütün snaryadı boşaldırdı. Bu, onların olurdu yeməkləri. Özündən sonra, bir neçə ay sonra oğlu oldu. Fuad gəyərli də bir oğlandı. Atası da görməsə, mən hiss edirəm, mələ atası kimi bir oğlandı. Mənim babam da qəhrəman olub, böyük vətən müharibəsi iştirakçısı olub. Və biz belə deyək də, vətənpərvərlik, bax, ondan gəlib bizə. Damla-damla hopdurub o bizi. Biz hər 9 mayı qələbə gününü biz böyük fəxrlə keçirdik. Bütün ailə yığışırdıq. Zakirgil 7 övlad olublar, 7 bacı qardaş olublar. Və hamı babamın başına yığışırdı. Babam çox qonaqpərvər idi, çox mətin kişi idi, qəhrəman kişi idi və onun övladı da Zakir olmalı idi. Yığışırdıq, medallarını taxırdı və biz onun başına yığışırdıq. O medalların hər biri haqqında bizə məlumat verirdi. Və həqiqətən də mən həmişə fəxr edirəm ki, mənim babam qəhrəmandır. Və
Ve sonra kahramanlığı benim dayım devam elədi. Ve ben həmişə fəxr edirəm ki, ben kahramanlar ailəsində doğulmuşum. Mənim babam da, mənim dayım da vətən kahramanlarıdırlar. Bir böyük vətən müharibəsi kahramandır. Bir de Azərbaycanın torpaqlarının azad olunması uğrunda canından keçən, ailəsindən keçən, övladından keçən kahramandır. Biz Şəhidlər Xiyabanına gedəndə görürük, təzə güllər var qəbrinin üstündə. Nə bilim, biz bilirük ki, kimsə gəlib. Biz bilmirik kimdir, amma bilirük ki, iş yoldaşları onu unutmur. Bugünkü gündə qürurudur ki, birinci Qarabağ müharibəsindən sonra ikinci Qarabağ müharibəsində də Zakir Məcidov kimi zabitlərimiz, pilotlarımızın davamçıları var. Bizim, yəni bort atıcıların, pilotların davamçıları var ki, hansı ki öz sücayətlərini ikinci Qarabağ müharibəsində düşmənə göstərdilər, layiqincə. Zakir təkrar olunmayan bir həyatı yaşayıb. Təkrar olunmayan bir həyata malik olan bir qəhrəmandır. Yəni bizim ölənə qədər yaddaşımızdadır. İnanın, mənim övladlarım zəfər günü elan olunan səhəri, deməli noyabrın 8-i elan olundu. Noyabrın 9-u hamı yürüşə çıxdı. Onda biz xəstəliklə bağlı bayra çıxmırdıq. Amma mənim övladlarım nəvəmi də götürdülər. Birbaşa birinci Zakirin qəbrinin üstünə getdilər. Göz aydınlığı verdilər ki, dayı gözün aydın.